Axşamınız xeyir olsun. Azərbaycan Televiziyasının xəbərlər xidmətinin saat 19-a hazırladığı buraxılış efirdədir. Studiyada Sani Mülkiyeva da Əvvəlcan Ulusar daha sonra ətraflı. Qoşulmama hərəkatının gənclər təşkilatı yaradıldı. Bakı sessiyasında razılaşdırılan sənədlər Şuşada qəbul olundu. Ərzaqlıq buğda tədarükü ilə məşğul olan fermerlərə əkin subsidiyasından əlavə məhsul subsidiyası da veriləcək. Subsidiya daha əlverişli şəraitlə, daha əlverişli kredit şəraiti ilə və dövlət zəmanət mexanizmi əsasında veriləcək. Lənkəranda beynəlxalq qiymətləndirmə düşərgəsi təşkil olundu. 3 gün davam edəcək düşərgənin məqsədi nədir? İmişlinin yol infrastrukturu yenilənir. Ümumi asfalt olunan kisələrin sayı 12-yə çatdırılıb. Bugünkü buraxılışımızda ölkəmizdə keçirilən 2-ci Milli Yaylaq Festivalından da xəbərimiz olacaq. İndi isə daha ətraflı. Ötən ilin oktyabrında təsis olunan Qoşulmama Hərəkatının Gənclər Şəbəkəsinin Bakıda ilk samiti keçirildi. 3 gün davam edən samitin bugün Şuşada son iclası təşkil olunub. 60-dan çox nümayəndənin qatıldığı samitin yekununda Qoşulmama Hərəkatı Gənclər Şəbəkəsi Gənclər Təşkilatı kimi adlandırılıb. Daha ətraflısa Rövşən Əliyev öz reportajında bizə xəbər verəcək. İyul 25-də Bakıda başlayan Qoşulmama Hərəkatının Gənclər Samitinin bugün sonuncu Şuşa sessiyası keçirilib. Samit iştirakçıları Bakı sessiyasında razılaşdırdıqları sənədləri qəbul ediblər. Şuşa akkordu kimi adlandırılan sənədə əsasən Qoşulmama Hərəkatının Gənclər Şəbəkəsi əsasında qurumun Gənclər Təşkilatı yaradılıb. Daimi katibliyi Bakı şəhərində yerləşəcək Bakı Təşkilatının nizamnaməsi və təşkilatın logo və bayrağı da samitin Şuşa sessiyası çərçivəsində təsdiq edilib. Qoşulmama Hərəkatının üzv dövlətlərinin gənc nümayəndələri tədbirdə samitdə çox aktiv iştirak edərək, onlar ümumiyyətlə Gənclər Şəbəkəsinin təşkilata çevrilməsini dəstəkləyərək ümumiyyətlə öz rollarını müsbət qiymətləndirdilər və bu artıq samitin ümumi qərarıdır ki, Qoşulmama Hərəkatının üzv dövlətlərinin gənclərin beynəlxalq proseslərdə rolu artırılmalıdır və həmin bu gənclər üçün artıq yeni bir beynəlxalq platforma təsis olunmalıdır. Tədbir çərçivəsində Qoşulmama Hərəkatının Gənclər Samitinin nəticələri və Gənclər Təşkilatının gələcək fəaliyyəti ilə bağlı fikir mübadiləsi aparılıb. Sessiya başa çatdıqdan sonra qonaqlar Şuşanın qala divarlarını seyr edib, Şəhər meydanında Azərbaycanın görkəmli mədəniyyət xadimləri, Xurşudmanın Atavanın, Bülbülün, Üzeyr Hacıbəylinin ermənilər tərəfindən güllələnmiş heykəlləri haqqında məlumat alıblar. Molla Pənah Vaqifin Muzey Məqbərə kompleksi də ziyarət olunub. Həmçinin qonaqlara işğal dövründə ermənilərin tarixi və mədəniyyət abidələrimizə vurduqları ziyan barədə də məlumat verilib. Daha sonra iştirakçılar cıdır düzündə olub, muğam sədaları altında xoş görüntünü seyr ediblər. Rövşən Əliyev, Bağır Kərimov, Toğrul Quluzadə, ASTV Xəbər. Qırğızıstanın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Kayrat Osmanəliyev Gəncəyə səfər edib. Diplomat Gəncənin Ermənistan silahlı qüvvələri tərəfindən raket atəşinə tutulması nəticəsində dağılan ərazidə olub, xatirə lövhəsinin önünə çiçəklər düzüb. 44 günlük vətən müharibəsi zamanı Gəncənin Ermənistan Respublikasının silahlı qüvvələri tərəfindən dəfələrlə raket atəşinə tutulduğu, nəticədə 26 mülki şəxsin şəhid olduğu, 130-a yaxın dinc sakinin isə yaralandığı səfirin diqqətinə çatdırılıb. Mülki əhalinin hədəf aldığı raket hücumları nəticəsində 4000-ə yaxın yaşayış və qeyri-yaşayış sahəsi dağıdılıb. Təhsil və mədəniyyət obyektlərinə ziyan dəyib. Müxtəlif vaxtlarda, gecə saatlarında Gəncənin bombalanması qəbul edilməzdi. Xüsusən də günahsız insanlar, uşaqlar öldürülürsə. Azərbaycan dövləti bu cinayət haqqında beynəlxalq ictimaiyyətə dəfələrlə müraciət edib. Dünyada mövcud olan ikili standartlara baxmayaraq, Azərbaycan xalqı Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında tarixi ədaləti bərpa etdi. Prezident İlham Əliyev boş splatilsa və bastanayıl istəyicisi qüsbəyliyəsi.
Ölkəmizin yol infrastrukturunun yenidən qurulması işləri davam edir. Magistral avtomobil yollarının əksəriyyətində bu iş artıq yekunlaşıb. Eləcə də kəndlər arası yollar əsaslı təmir olunub. Son illərdə İmişlidə də yollar müasir standartlara uyğun yenidən qurulub. Hazırdasa şəhərin küçələri əsaslı təmir olunur. Bura İmişli şəhər Şəhid Cəmaləddin Nəsirov küçəsidir. Bu küçənin sakinlərindən olan Əziz Qarayev deyir ki, indiyə qədər yolsuzluqdan əziyyət çəkiblər. Amma artıq çətin günlər geridə qalıb, çünki küçəyə yeni asfalt örtüyü çəkilib. İşığımız var, suyumuz var, qazımız var. Bir dənə yolumuz əsiyyədi, o şirallah o da çəkdilər. İndi uşaqlar məktəbə gedəndə palçığa batırlar, deyirlər. Bu da aradan götürüldü, şirallah. Yenidən qurma işləri İmişli şəhərinin bütün küçə və prospektini əhatə edir. Məqsəd, uzun müddət təmir edilmədən istismar olunan bu avtomobil yollarının müasir standartlar səviyyəsinə çatdırmaqdır. Şəhid Cəmaləddin Nəsirov küçəsi ilə birgə İmişli rayonunda cari ildə ümumi asfalt olunan küçələrin sayı 12-yə çatdırılıb. Yaxın günlərdə isə daha 4 küçənin asfalt olunması nəzərdə tutulub. Bu artıq həmin küçələrdə də hazırlıqlar tamamlanıb. Asfalt örtüyünün vurulması üçün hazırlıq görülən küçələrin yatağı qazılıb, çınqıl tökülərək kipləşdirilib. İmişli rayon ərazisində küçələrdə 33.650 kvadrat metr asfalt beton işləri görüləcək. Onun hal-hazırda 23.000 kvadrat metr asfalt beton işləri qurtarılmışdır, tamamlanmışdır. Digər işlər də inşallah yaxın günlərdə təhvil veriləcək, tamamlanacaq. Ümumilikdə son 3 ildə İmişlidə 35 küçə əsaslı şəkildə yenidən qurulub. Şəhər daxili yolların bərpası, eləcə də yenidən qurulması sakinlərin rahat gediş-gəlişinə hesablanıb. Bu, həm də nəqliyyat vasitələrinin təhlükəsiz hərəkətini təmin edəcək. Maşın dağılırdı, yaman gündəydi yol, tozu da toz, torpa, teyxət çəkirdi, də maşın teyx harab olurdu. İmişlidə şəhər daxili yolların yenidən qurulması başa çatdıqdan sonra kənd daxili avtomobil yollarının da müasir tələblər səviyyəsində əsaslı təmirinə başlanılacaq. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Rauf Məmmədov, ASTV Xəbər. Ərzaqlıq buğdayla özünü təmin etmə səviyyəsinin yüksəldilməsinə dair bir sıra tədbirlər haqqında Prezidentin iyulun 19-unda imzaladığı fərmanın icrası davam edir. Nazirlər Kabineti bu il üçün ərzaqlıq buğdanın dövlət tədarük qiymətini artıq müəyyənləşdirib. Bundan başqa fərmanda digər təşviq və zəmanət mexanizmləri də nəzərdə tutulur ki, bu barədə Kənd Təsərrüfatı Naziri İnam Kərimov Sabirabadda ASTV Xəbərə ekskluziv müsahibəsində məlumat verib. Ərzaqlıq, buğda tədarükü ilə məşğul olan fermerlərə hər hektara görə əkin subsidiyasından əlavə məhsul subsidiyasının verilməsi də nəzərdə tutulur. Dövlət başçısının imzaladığı fərmana əsasən subsidiya verilməsi ərzaqlıq buğda istehsalını artırmaq üçün təşviq və zəmanət mexanizmlərindən biri kimi müəyyən edilir. İlkin mərhələdə pilot layihə olaraq müasir suvarma sistemlərinin tətbiq edildiyi təsərrüfatlarda istehsal olunub Dövlət Ehtiyatları Agentliyinə və un dəyirmanlarına təhvil verilən ərzaqlıq buğdaya 2023-cü ildən başlayaraq 5 il müddətində məhsul subsidiyası veriləcək. İkinci təşviq mexanizmi pivot suvarma mexanizminin sisteminin genişləndirilməsindən ibarətdir. Hal-hazırda fermerlərimizə təqdim edilən pivot və müasir suvarma sistemlərinə görə təqdim edilən subsidiya daha əlverişli şəraitlə, daha əlverişli kredit şəraiti ilə və dövlət zəmanət mexanizmi əsasında veriləcəkdir. Üçüncü zəmanət mexanizmi isə ərzaqlıq buğdanın dövlət tədarük qiyməti ilə bağlıdır. Bu il üçün yerli ərzaqlıq buğdanın 1 tonunun dövlət tədarük qiyməti 580 manat müəyyən edilib. Bu zaman ərzaqlıq buğdanın istehsal xərcləri də nəzərə alınıb. Gələcəkdə yeni qiymət müəyyən edilənə qədər, əgər hər hansı bir səbəbdən bazarda buğdanın, ərzaqlıq buğdanın qiyməti dövlət tədarük qiymətindən aşağı düşə biləcəyi halda fermerlərimizə dövlət tədarük qiymətinə alış zəmanəti verilir.
Prezidentin fərmanına görə bundan sonraki illərdə ərzaqlıq buğdanın dövlət tədarük qiyməti iyulun 1-nə qədər müəyyən ediləcək. Aqrar sahəyə dövlət dəstəyi mexanizmlərinin təkmilləşdirilməsi və yenilərinin yaradılmasında məqsəd isə ölkəmizin ərzaq təhlükəsizliyini təmin etmək, bunun üçün ərzaq məhsulları ilə özünü təmin etmə səviyyəsinin yüksəldirilməsinə nail olmaqdır. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Rövşən İlyasov, ASTV Xəbər. Bol və keyfiyyətli məhsulun təməlində sağlam toxum durur. Ona görə də fermerlər bir neçə ildir ki, əkin zamanı xarici toxumlara üstünlük verirlər. Bir çox hallarda bu seçim müsbət nəticə versə də, bəzən gözləntilər özünü doğrultmur. Ən pis isə odur ki, köhnə ata-baba sortları sıradan çıxır. Yenidən bərpası və artırılması ilə bağlı hansı işlər görülür? Əməkdaşımız Pərvanə Əhməd qızının Lerikdən bu barədə reportajı var. Yerli iqlim şəraitinə uyğunlaşan və xarici sortlar ölkəmizə kütləvi şəkildə gətirilənə qədər əkilən kartof sortlarının əksəriyyəti sıradan çıxıb. Əvvəlki ata-baba sortlarını bərpa etmək və çoxaltmaq üçün həm uzun müddət, həm də əlverişli torpaq iqlim şəraiti olmalıdır. Tərəvəzçilik Elmi Tədqiqat İnstitutunun mütəxəssisləri artıq belə yer müəyyən ediblər. Ölkəmizdə kartof toxumçuluğu olduqca məhdud ərazilərdə belə deyə, həyata keçirilir. Bu ərazilərdən biri də Lerik ərazisidir. Lerikin Zuvan ərazisi və qeyd edim ki, bu ərazidə biz apardığımız monitorinqlər, laborator analizlər onu göstərdi ki, bu ərazidə kartofa məxsus olan xəstəlik və viruslar aşkarlanmamışdır. Tərəvəzçilik Elmi Tədqiqat İnstitutunun əməkdaşları kartofçuluqla məşğul olan fermerlərlə görüşüb, onlarla maarifləndirici söhbətlər aparıblar. Məqsəd, Zuvan ərazisində xalq seleksiyası nəticəsində yaradılan çəhrayı qara kartof sortlarının toxumçuluğunu yaratmaqdır. Biz o kartoflardan bir qədər öncə nümunələri götürmüşdük və onları laboratoriya şəraitində, in vitro şəraitdə virussuz toxumlarını əldə etmişik. Və artıq növbəti illərdə, belə deyə, yaxın zamanlarda həmin sortların biz qeydiyyatını həyata keçirməsini planlaşdırırıq ki, həmin belə deyə, Lerik kartofu, brend olan Lerik kartofunu belə deyə, sənədləşdi, belə deyə, sənədi olsun, şəhadətlənmə olsun ki, onu əkən sertifikatı olsun ki, onu əkən fermerlər də artıq ondan həm subsidiyasından yararlana bilsinlər, həmsinin onun toxumçuluğundan yararlana bilsinlər. Ümumiyyətlə, Lerikin Zuvant kəndində həm də Tərəvəzçilik Elmi Tədqiqat İnstitutunda əldə edilən 4 yeni kartof sortu toxumçuluğu üçün artırılacaq. Pərvanə Əhmədqızı, Amid Məmmədov, Xavər Zayrova, ASTV Xəbər. Universitetlərdə jurnalistika ixtisası üzrə təhsil alan tələbələr üçün İsmayıllı rayonunda yay təlim proqramı təşkil edilib. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin tədbirlər planına əsasən həyata keçirilən təlimlərdə məqsəd gələcək jurnalistlərin ailə dəyərləri, mediada gender stereotipləri, məişət zorakılığı ilə bağlı mübarizə və digər mövzular üzrə biliklərini artırmaqdır. 5 günlük təlim müddətində ekspertlərin iştirakı ilə mediada cinsiyyətçilik və nifrət cəmiyyətdə gender əsaslı ayrı seçkiliyin yayılmasında və qarşısının alınmasında medianın rolu, uşaq hüquqlarının mediada işıqlandırılmasında jurnalist məsuliyyəti, sosial mediada gender bərabərliyi kimi mövzularda təqdimat və müzakirələr keçirilir. Təlimin yekununda fəal iştirakə görə tələbələrə Dövlət Komitəsinin sertifikatları təqdim edilir. Bu mövzu çox aktualdır. Tələb olunandır. Biz jurnalist olaraq bunu bilməyimiz çox vacibdir. Gələcək peşəmizdə bunu yazarkən məsələn tətbiq eləməliyik və bilməliyik ki, nələr bizim sərhədlərimizə daxildir, biz nələri verə bilərik, nələri verməyə bilərik. Ümumiyyətlə, cəmiyyətdə bunu bilmək çox vacibdir və ona görə də bu təlimdə iştirak eləyərək çox bilik əldə edirəm. Düşünürük ki, gənc həmkarlarımız gələcəkdə işləyəcəkləri, fəaliyyət göstərəcəkləri xəbər portallarında, televiziyalarda bu təcrübədən yararlanacaqlar. Cəmiyyətimiz üçün, necə deyərlər, peşəkar, samballı kadrla olacaqlar. Lənkərandasa beynəlxalq qiymətləndirmə düşərgəsi təşkil olunub. 3 gün davam edəcək düşərgənin əsas məqsədi təhsil işçilərinin beynəlxalq qiymətləndirmələr barədə məlumatlarını artırmaq, qiymətləndirmə siyasətinin təkmilləşdirilməsində onların iştirakını təmin etməkdir. Düşərgəyə bölgədən 35 müəllim qatılıb. Onların şagirdlərinin oxu, riyaziyyat və təbiət elmləri üzrə bilik və bacarıqlarını müəyyənləşdirən tapşırıq nümunələri hazırlayır və məktəb daxili qiymətləndirmədə rolunu müzakirə edirlər. Əlavə olaraq
müəllimlər şagirdlərin kompüter və informasiya bacarıqlarının araşdırılması və bu bacarıqların təhsil prosesində istifadəsinə dair ətraflı məlumat əldə edirlər. Düşərgənin son günü iştirakçılara sertifikat təqdim ediləcək. Artıq biz Azərbaycan 3 beynəlxalq qiymətləmə tədqiqatında iştirak edirdi, TIMSS, PISA və PULS. Amma bu ildən etibarən TALIS və ISAS tədqiqatlar da əlavə olunub. Və biz düşündük ki, bizim tədqiqatlarımızın sayı genişlənir, spektr genişlənir. Bu barədə biz təhsil ictimaiyyətinə, təhsil verənlərə daha geniş məlumat verməliyik ki, onlar təhsil sistemində nəyə nail olmaq istədiyimizə, verdiyimiz qərarları anlasınlar, bizi bu qərarlarda bizi dəstəkləsinlər. Bu il 120 mindən artıq vətəndaş Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sanatoriyalarında və istirahət mərkəzlərində dincələcəklər. Bu məkanların bir çoxu şimal bölgəsindədir. Xaçmaz rayonunda Xəzər, Şahdağ, Ülfət, Lokomotiv, Təhsil, Qusar rayonunda isə Şəfa istirahət mərkəzlərində vətəndaşların dincəlmələri üçün şərait yaradılıb. Hazırda təhsil işçiləri Həmkarlar Təşkilatının istirahət mərkəzində yeni düşərgədə tikilir. Nəticədə yerlərin sayı təxminən 2 dəfə artaraq 520-yə çatacaq. Nabran istirahət zonasında mədəniyyət işçiləri üçün tikilən istirahət mərkəzi də yaxın vaxtlarda istifadəyə veriləcək. Biz tapşırıq vermişik ki, digər bizim demək qaçqın köçkün bacı qardaşlarımız sanatoriyaların bir qism tərk olunub, gediblər. Orada təmir, abadlıq işləri, yerindən qurma işləri aparılır. Yəqin ki, bu yaxınlarda Bakı şəhərində Şıxlı sanatoriyasına, digər sanatoriyalarda, bu zonada biz tikinti işləri aparırıq. Yəni, orada da böyük işlər görülür. Müəssisi tipli istirahət mərkəzləri qurulur və gələcəkdə bir daha deyirəm, istirahət edənlərin sayı qat-qat artacaq. Ölkəmizin milli mənəvi dəyərlərinin təbliği, yaylaq və elat mədəniyyətinin yaşadılması və beynəlxalq miqyasda tanıdılması məqsədi ilə 2-ci Milli Yaylaq Festivalı keçirilir. Hacıkənd qəsəbəsində yerləşən Xan Yaylağında təşkil olunan festivalın ilk günü maraqlanlarla yadda qalıb. Azərbaycanda 2-ci dəfədir ki, təşkil edilən Yaylaq Festivalı haqqında əməkdaşımız Xaliq Qurbanlı danışacaq. Cavad Xan Tarix və Mədəniyyət Fondunun təşəbbüsü, Mədəniyyət Nazirliyinin və bir sıra dövlət qurumlarının təşkilatçılığı ilə keçirilən 2-ci Milli Yaylaq Festivalına bu gün səhər saatlarında başladı. Festival Kəpəs dağına, Murov dağ silsiləsinə, Cavad Xan zirvəsinə gözəl mənzərə açılan Xan Yaylağında təşkil olunub. Ta qədimlərdən belə xalqımızın sosial həyatının bir parçası olan yaylaq ənənəsi bu gün də davam etdirilir. Elə Gəncənin Hacıkənd qəsəbəsində, Xan yaylağında keçirilən və ilk günü qeyd olunan 2-ci Milli Yaylaq Festivalında həm yerli, həm də xarici qonaqlarımıza tariximizin bir parçası olan yaylaq mədəniyyəti bu cür nümayiş etdirilir. Xan yaylağında 20 hektar ərazidə salınan Entno qəsəbədə qədim yaşayış yurdlarımız, sənətkarlıq güşəsi, yaylaq bazarı, cıdır meydanı, Dədə Qorqud və Aşıq Ələskər ocağı, Pəhləvan meydanı, Yaylaq süfrəsi kimi 30-a yaxın tematik səhnələr quraşdırılıb. Əsas məqsəd ölkəmizin milli mənəvi dəyərlərinin təbliği, yaylaq və elat mədəniyyətinin yaşadılması və beynəlxalq miqyasda tanındılmasıdır. Festivala həm yerli və xarici turistlər, həm də müxtəlif ölkələrin səfirliklərinin nümayəndələri maraq göstərirlər. Çox sevinirəm ki, belə bir gün yaşayırıq biz. Bu günləri bizim milli dəyərlərimizi, ənənələrimizi yaşadan bir tədbirdə iştirak edirik. Belə özdə görürsünüz, qalabalıq belə deyə türklər demiş. Çoxlu qonaqlar var, həm xaricdən, həm şəhərlərdən, daxildən. Və hökumətimizə, millətimizə böyük təşəkkürümü bildirirəm ki, bu gün əhaliyə belə bir günlər yaşadır. Biz başı uca, gözümüz dik, belə bir işləri görə bilirik və mənəvi ləzzət alırıq, belə deyim. Mən burada olmağımdan çox məmnunam. COVID-19 pandemiyasının səngiməsindən sonra ilk dəfə belə istirahat edirəm. Burada mənim diqqətimi sənətkarlıq nümunələri çəkdi. Çox maraqlı əl işləri sərgilənir. Birazdan idmançıların nümunəvi çıxışlarına baxmağa gedəcəm. Festival ərazisində elə ilk çadır Tatarstanındır. Mən bura ailəmlə birgə gəlmişəm. Təəssüratım çox yaxşıdır. Atla gəzdik, milli yeməklərdən daddıq, süvenirlər aldıq. Təşkilatçılığı çox yüksək qiymətləndirirəm.
İlk dəfədir Azərbaycanda bu cür tədbirə qatılıram. Çox xoş oldu. Festivalda qədim el adətləriniz və yeməkləriniz, milli musiqiniz nümayiş olunur və insana mənəvi zövq verir. Monqolistandan gələn dostlarımla ümid edirəm ki, burada çox əylənəcəm. İkinci Milli Yaylaq Festivalında ümumilikdə 70 mindən artıq tamaşaçının və 22 xarici ölkədən 300-ə yaxın qonağın iştirakı nəzərdə tutulur. Bu il nəhayət ki, ikinci Milli Yaylaq Festivalının ilk gününü yaşayırıq və çox böyük coşku var, insanlarımız böyük həvəslə gəlirlər, izdiham var. Yəni biz sevinirik ki, bu qədər insanlarımız üçün doğma olan bir tədbirdir, el şənliyidir. Yəni həm yerli qonaqlarımız var, həm xarici qonaqlarımız var, bizim bayaq çox duyğulu anlar yaşadıq. İkinci Milli Yaylaq Festivalının rəsmi açılış mərasimi sabah saat 16-da baş tutacaq. 3 gün davam edəcək festivalda xarici ölkələrdən dəvət olunan etnik musiqi qrupları, yerli folklor kollektivləri çıxış edəcəklər, aşıqlar deyişəcək, teatral kompozisiyalar, qədim xalq oyunları, sənətkarlıq məhsulları, milli geyim nümunələri nümayiş olunacaq. Xan yaylağında əsil yaylaq həyatı yaşanacaq. Xalik Qurbanlı, Fuad Quliyev, Rauf Məmmədov, ASTV Xəbər. Buraxılışımızın sonunda sabah olan hava məlumatını təqdim edirik. Sabah əksər rayonlarda hava əsasən yağmursuz keçəcək. Lakin bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək, havanın temperaturu gecə 21-26, gündüz 33-38 dərəcə isti. Dağlarda gecə 9-14, gündüz isə 21-26 dərəcə isti olacaq. Region xəbərlərini izlədiniz. Bugünə təqdim edəcəklərimiz bu qədər idi. Bir qədər sonra həmkarım Namiq Əliyev efirdə olacaq və sizə iqtisadiyyat yeniliklərini təqdim edəcək. Sağ olun, salamat qalın.